Herkese salam. Bugünkü mövzumuz sual sözləridir. Əvvəlcə sual sözləri ilə tanış olaq, daha sonra isə yeni toplu kitabındakı testlərə tətbiq etməyə çalışaq. Birinci qaydamız. Əgər görsəz ki, cümlənin axırında sözünü verilib və cümlənin əvvəlində isə nöqtələr var. Bu zaman bizim cavabımız ya who olacaq, ya da what. Cümlənin axırında verilən sözünü yalnız from olarsa, bu zaman bizim cavabımız təkcə who və what deyil, həmçinin where də olacaq. Üçüncü variant isə, görsəz ki, cümlənin axırında sözünü var və cümlənin əvvəlində nöqtələrdən sonra isim gəlib. Bu zaman doğru cavabımız which qəbul olunacaq. İndi isə gəlin bu baxdıqlarımızı testə tətbiq edək. Deməli, sual 1. Baxın, cümlənin axırında sözünü var. By. Deməli, doğru cavabımız ya who-du, ya da what-du. What variantı olmadığına görə doğru cavab B. İkinci sual. Yenə cümlənin axırında sözünü var. Deməli, doğru cavab ya who-du, ya da what. What olmadığına görə doğru cavab who. Üçüncü sual. Yenə də cümlənin axırında sözünü var. Deməli, doğru cavab olacaq who. Sonra baxırıq 6-cı suala. Yenə də cümlənin axırında sözünü var. Deməli, doğru cavab C variantı who. 7-ci sualda eyni ilə sözünüdür. Doğru cavab who. 8-də sözünü var. Doğru cavab who. Sonra keçirik 12-yə. Əvvəlcə eyni tipli sualları həll edək. 12-də yenə cümlənin axırında sözünü var. Deməli, doğru cavab who-dur. 22-də ikinciyə baxaq. 22-də ikinci cümlənin axırında about sözünü var. Deməli, doğru cavab olacaq who. 23-də yenə ikincidə cümlənin axırında sözünü var. Doğru cavabımız what. Sonra baxırıq 39-a. Birinci cümlənin axırında sözünü var. Deməli, doğru cavab olacaq what. 40-da da yenə baxırıq birinciyə. Cümlənin axırında sözünü var. Doğru cavabımız olacaq what. Daha sonra 44-də baxaq. 44-də baxırıq birinciyə. Cümlənin axırında sözünü var. Doğru cavabımız what. 45. Yenə cümlənin axırında sözünü var. Doğru cavabımız what. 48. Cümlənin axırında sözünü var. Doğru cavabımız ya who-du, ya da what-du. Hər ikisi verilibsə, hər ikisi doğrudur. 49. Yenə cümlənin axırında sözünü var. Doğru cavabımız who, bir də what. Məncə artıq aydın oldu bu qayda. 49-dan sonra 56. Hər iki cümlənin axırında sözünü var. Deməli, doğru cavab olacaq who. 57-də yenə hər ikisinin axırında sözünü var. Doğru cavab olacaq what. 57-dən sonra 64. 64-də cümlənin axırında sözünü var. Plus, bu dəfə sözünümüz from-dur. Dedik ki, cümlənin axırında sözünü varsa doğru cavab who və what-dur. Sözünü from olarsa bundan başqa where də doğru cavabdır. 1-5. 70-ci 70-ci test. Cümlənin axırında sözünü var of. Doğru cavab who və what. 1-4. Daha sonra 74-cü və sonuncu test.
74'te her iki cümlenin axırında söz önü var. On və about. Doğru cevap who və what. 2, 3. Daha sonra which ilə bağlı da bir suala baxaq. Onuncu, on birinci imiş. Qaydaq. Onuncu və on birinci testlərə baxaq. Deməli, cümlənin axırında söz önü var və nöqtələrdən sonra isim var. Bu halda doğru cavab which-dir. Deməli, cümlənin axırında söz önü var və nöqtələrdən sonra isim var. Doğru cavab olacaq which. Birinci qaydamız bu qədər. Deməli, qaydamız necə oldu? Görsəz ki, cümlənin axırında var söz önü. Doğru cavab olacaq who və what. Cümlənin axırındakı söz önü yalnız from olarsa, doğru cavab 3 dənə olur. Who, what və where. Cümlənin axırında söz önü var və nöqtələrdən sonra da isim gəlibsə, doğru cavab olacaq which. Keçən növbəti qaydaya. Görsəz ki, nöqtələrdən əvvəl isim gəlib, bu zaman doğru cavab 6 dənə olacaq. Whose, kimin, what, nə, burada hansı mənasındadır? Əgər what-dan sonra isim gəlibsə, what-un tərcüməsi nə deyil, hansı? Which hansı, how many neçə nə qədər, özündən sonra cəm isim tələb edir, how much neçə nə qədər, özündən sonra tək isim tələb edir, what kind of, necə nə cür. Keçək indi bu qaydamızı tətbiq edək. Baxırıq əvvəlcə dördüncü sualı. Dördüncü sual, özündən sonra computer isim gəlib. İsim gəlibsə, bizdə olmalıdır ya which, ya whose, ya what, üç dənə qısa. 3 dənə də uzun cavab olur. What kind of, how many, how much? Bu saydığım 6 sual sözündən yalnız biri var burada. Whose? Daha sonra keçirik 15-ə. Yenə də özündən sonra isim var. Pencil. Deməli, doğru cavabımız ola bilər ya what, ya da whose. Və burada sağ tərəfdə seçim var. Tom'un, yoxsa Helen'in. Deməli, deyir ki, karandaş kimindir? Whose? 16-da coat isimdir. Deməli, bizdə yenə də həmin o 6 sual sözündən biri olmalıdır. Which, whose, what, what kind of, how many, how much. Whose variantı var. Sonra keçirik 30-a. 30-cu. Baxın 30-a. Nöqtələrdən sonra team, komanda isim gəlib. Deməli, doğru cavab which və whose. 3-4. 31. Shoes isimdir. İsimdirsə, baxaq burada when olmaz, how olmaz, what kind of və which. 1-3. 37. 37-də İkinci suala baxın. Source, mənbə deməkdir, isimdir. İsimdən əvvəl gələ bilər nə? Deməli, which, whose, what, what kind of, how many, how much. Burada bizim iki variantımız var. Whose və what. Növbəti qaydada əslində izah edəcəm, amma indi də deyim ki, əgər görsəz ki, nöqtələrdən sonra birbaşa əsas feil gəlib, doğru cavab ya who-dur, ya da what-dur. Deməli, burada ortaq cavabımız oldu what. Whose-dan sonra həmişə isim gəlməlidir. Whose-dan sonra birbaşa feil gələ bilməz. 37-dən sonra 38 eyni qaydadır. Baxıram, isim gəlib event, hadisə. Deməli, ya whose-dur, ya da what-dur. Özündən sonra həm də feil qəbul eləyə bilən what-dur. Whose-dan sonra heç vaxt feil gəlməz. Keçir 55-ə. 55-ci sualda yenə həmin qaydadır. Özündən sonra isim gəlir proposals. Deməli, doğru cavab olacaq ya what, ya da whose. İkincidə isə özündən sonra birbaşa fail gəlib. Whose-dan sonra fail gələ bilmədiyinə görə what doğru cavabdır. 58. 58-də baxırıq nəyə? Resolution. Resolution isimdir.
Deməli, burada cəmi bir variant var. Saydığımız 6 sual sözündən what. 59-da yine rule. Bu da isimdir. İsimdirsə burada deməli yine doğru cevap what'dır. 61. 61-də yine isim var. Park. Deməli, bizdə doğru cevap olacaq what. What kind'ın of'u yoxdur deyə səhvdir. Which. How və whom bizim o saydığımız 6 sual sözünün içərisində yox idi. Doğru cevap 1 və 3. 61-dən sonra 62. 62-də yenə announcements isimdir. İsim isə what ola bilər. What kind'ın of yoxdur deyə səhvdir. Bir də which ola bilər. 1 ilə 2. 62-dən sonra keçirik 73-ə. 73-də equipment isimdir, ləvazimat, whose ola bilər, whom olmaz, who olmaz, how olmaz, what kind of ola bilər, 1 və 5. 76-ya baxaq. 76, 77 və 78, hər üçünə baxaq. Birinci, baxırsınız, purse, sağ tərəflərə baxaq. Birinci tərəf, çünki izah etməmişəm hələ. Purse. Pul qabı deməkdir. Deməli, burada olmalıdır huzlar. Sonra, 77-də yenə signature imzadır. Burada da sağ tərəfdə olmalıdır huz. Luggage-də onun kimi sağ tərəfdə bizdən huzları tələb edir. Birinci hissəni də istəyirsiniz burada ilə izah edim. Əgər nöqtələrdən sonra birbaşa xəbər gəlibsə, əsas feil gəlibsə, üstə gələk həmin əsas feil keçmiş zamanda qalıbsa, deməli sual mübtədaya verilib, yəni huya. Yerdə qalan ikisini də həmin qaydanın özünü izah edəndən sonra izah etsəm yaxşı olar. Keçək yeni qaydaya. Üçüncü yeni qaydamız... Aha. Üçüncü qaydamız nədir? Nöqtələrdən sonra of görəcəksiniz. Nöqtələrdən sonra of görəndə bizim 4 dənə variantımız düz ola bilər. Which, how many, how much və what kind of. Onu da deyim ki, which üçün özündən sonra gələn ismi təh və cəmli fərqi yoxdur. Amma how many və how much da fərq var. How many olacaq cəm isim, how much olacaq tək isim. Çox səliqəli yazdım. Aha, keçirik indi suallara. Əvvəlcə baxaq 5-ci suala. 5-ci sualda nöqtələrdən sonra of istifadə olunub. Saydığımız bu which, how many, how much, what kind of. Bunlardan hansı var? Bir dənə which var. Daha sonra gedək 14-cü suala. Yenə də burada of var. Saydığımız o 4 variantdan bir dənə which of düzgündür. 17-ci sual. 17-ci sualda yenə of var və görək. What kind of var mı? Yox. How much var mı? O da yoxdur. How many də yoxdur, amma which var. Which of. Sonra 25. 25-ci sualda of var və how many var? Huzurdan sonra of gəlməz. What'dan sonra of gəlməz, which of olar? 1 və 4. 25-dən sonra 32. 32-ci sualda yenə of'dur. Of'dan əvvəl gələ bilər how many, bir də which. 3-dən 4. 68-ə də baxaq, bu mövzu ilə qutaraq. Altmış səkkizdə yenə of var. Düzgün cavab ola bilər which of, how many of, how much of, bir də what kind of. Saydığım bu 4 variantdan yalnız which of var. Aha. Keçək indi daha bir qaydaya. Daha bir qaydamız mübtədə verilən suallarla bağlı olacaq. Əgər nöqtələrdən sonra birbaşa əsas feil gəlibsə, həmin əsas feil
hətta keçmiş zamanda qalıbsa və ya da üçüncü şəxsin təkində qalıbsa, yəni axırında s hərfi varsa və yaxud da modal fiil və əsas fiil yan-yana gəlibsə, deməli biz sual vermişik iki şeyə. Ya mübtədaya, ya da onun təyininə. Və belə halda cavabımız olacaq who, what və yaxud da which of you. Deməli, necə oldu qaydamız? 1. Nöqtələrdən sonra birbaşa fiil gəlib, əsas fiil gəlib, yəni köməkçi fiil deyil, əsas fiil gəlib. Üstə gələn həmin fiil keçmiş zamanda qalıb, məsələn, who helped me? Və yaxud da üçüncü şəxsin təkində qalıb, helps me? Və yaxud da modal və əsas fiil yan-yana gəlib, can help me? Deməli, onda sual verilibdir mübtədaya və yaxud da onun təyininə. Keçək suallara. Birinci sualımız 9-cu test. 9-cu testdə baxın, let. Let the table sıfır açmaq deməkdir. Keçmiş zamanda qalıbdır bu fiil. Keçmiş zamanda qalıbsa deməli doğru cavab ya who-dur, ya da what-dur. Daha sonra 19-cu sual. 19-cu sualda yenə də birbaşa əsas fiil gəlibdir. Has happened. Nə baş veribdir? Tərcüməni tapa bilərsiniz. Nə baş verib? What? İndi burada who-da ola bilərdi qrammatik cəhətdən, amma tərcümə baxımından düz gəlmir. Sənin atana kim baş verib deyə bilmərik. Nə baş verib daha düzgündür. 22. 22-ci sualın birinci tərəfini, ikinci tərəfini tapmışdıq daha doğrusu. Keçək birinci tərəfi tapaq. Baxın, nöqtələrdən sonra teach öyrətmək feilinin keçmiş zamanı gəlib, taught. Nöqtələrdən sonra birbaşa əsas feil gəlibsə, üstə gələk də keçmiş zamanda qalıbsa, deməli doğru cavab who-dur. 37-yə baxaq. 37-də də ikinci tərəfi izah etmişdim. Birinci tərəfdə də, baxın, happened. Birbaşa əsas fiil gəlir və keçmiş zamandadır. Deməli, doğru cavab ola bilər ya what, ya da who. İkinci tərəfdə source isimdir. Özündən sonra isim alan 6 dənə sual sözünün içərisində who yox idi, amma what var idi. Eləcə 38. Baxın, birbaşa helped, əsas fiil gəlibdir. Deməli, doğru cavab ya what-dur, ya who-dur. Özündən sonra isim alan 6 dənə sual sözü hansılar idi? Which, whose, what, what kind of, how many və how much. Bunların içərisində who yox idi. Deməli, doğru cavab what. 39-da yenə makes, birbaşa əsas fiil gəlib. Üstə gələk də həmin fiil üçüncü şəxsin təkində qalıb, məsələrə qayıtmayıbsə, doğru cavab ya who-dur, ya da what-dur. Çünki cümlə sual verilib mübtədaya. Baxaq 40-cı suala. 1-ci tərəf tapmışdıq. Sözünü gəldiyinə görə who ilə what olmalı idi. 2-ci tərəfdə də baxırıq. Made keçmiş zamanda olan bir feildir. Deməli, cavabımız ya who-dur, ya what-dur. Who yoxdur, deməli, doğru cavab what. Keçək 55-ə. 55-i də bayaq deyəsən izah etmişəm. Deməli, baxın, birbaşa encouraged keçmiş zamanda bir feil gəlib. Deməli, doğru cavab ya who-dur, ya da what-dur. Özündən sonra isim qəbul edən isə who deyil, what-dur. 55-dən sonra 76. Bayaqçı üçlük. Aha, indi rahat izah edə bilərəm. Deməli, 77-yə baxın. İkinci tərəfdə signature. İsim gəlib, bunu tapdıq. Huz olmalıdır. Bəs birinci tərəfdə signed. Keçmiş zamanda bir feil varsa, deməli, sual mübtədaya verilib. Mübtədanın da sualı who-dur. 78-də ikinci tərəfini tapdıq. Luggage yükdür, isimdir. Deməli, huz olacaq. Birinci tərəfdə left, living keçmiş zamanda olan bir feildir. Deməli, sual mübtədaya verilib, yəni who-ya. Keçək indi növbəti qaydamıza. Növbəti qaydamız çox qəşəng bir qaydadır. Deməli, 5-ci qayda. Görsəz ki, nöqtələrdən sonra gəlibdir indiki bitmiş zaman. Yəni, have has plus page. Doğru cavab cəmi 2-dən olacaq. How long? Nə qədər müddət?
Bir de since when, nə zamandan bəri? Burada qətiyyən yol verilməz nəyə? Orada götürə bilməzsiniz. When, what time, bir de how long ago. Baxın, how long ile how long ago'nu qarışdırmayın. Bunlardan sonra have, has istifadə olunmaz. Bir de baxaq qaydamıza. Nöqtələrdən sonra inki bitmiş zaman gəlibsə, yəni have, has gəlibsə, doğru cavabımız olacaq. How long və since when. Bir de testlərimizə baxaq. Deməli, birinci testimiz olacaq 26. 26'da baxın, sual inki bitmiş zamandadır. Has he known? İnki bitmiş zamandadır. Deməli, cavabımız ya how long'dur, ya since when'dir. Qətiyyən how long ago, when, what time, going. Whom isə tərcümədən uyğun deyil. 29. 29'da da yenə hasn't, hasn't been dusted. İnci bitmiş zaman olduğuna görə cevap ya how long'dur ya da since when'dir. Since when yoxdur, doğru cevap how long. 35. 35'de yenə baxın have had bitmiş zamandan sual vermişik. Deməli, doğru cevabımız olacaq how long. Bunu daha sonra bir daha izah edəcəm. Necə? Yəni, görsəz ki, məsələn, for ilə cavab vermişiksə, deməli, inki bitmiş zaman olmalıdır. How long ilə sual verilməlidir. Qayıdarıq daha sonra bu testdə. 35-dən sonra 42-yə baxırıq. 42. Yenə sualı vermişik. İnki bitmiş zamanla has had. Deməli, ya how long'dur, ya since when'dir. 42'dən sonra 43. 43'da yenə has-lə sual vermişik. Deməli, how long? 53. 53'də yenə have been. İnki bitmişlə sual vermişik. İki cavabımız var. Since when? Bir də how long? 1 və 4. 53'dən sonra 65. 65. Yenə sual vermiş inki bitmiş zamanla. Deməli, how long və since when? 1, 5. 65'dən sonra 66. Yenə have been. İnki bitmişlə sual vermiş. How long və since when? 3, 4. 66'dan sonra 67'ye baxaq. 67'də yenə də sual verilibdir nə ilə? İnki bitmiş zamanla have had, how long və since when-i yapışdıraq. 1, 3. 67'dən sonra 69. Have-lə sual verilibdir. Ya how long-dur, ya since when-dir. Since when yoxdur, how long doğrudur. 69'dan sonra 72'ye baxaq. 72'də də yenə nə var burada? Həvlə sual vermişəm, həv, həd. Deməli, how long ilə since when axtardım və tapdım. Bu qayda ilə də bu qədər. Keçək növbəti qaydamıza. Növbəti qaydamız asan bir qaydadır. Deməli, how often-dan biz sual verəcəyik nəyə? İnci sadə zamana. Bunu tapmaq çox rahatdır. Orada do olacaq, do, does, yəni inki sadə zamanı düzəldən, sual formasını düzəldən köməkçi feillər və cavab verəcəklər. O cavab da bizə kömək edir. Məsələn, once a week, inki zamanı zaman zərfi, twice a week, həftədə iki dəfə, every day, hər gün, sometimes, bəzən. Görsəz ki, inki sadə zamanı zaman zərfləri verilib, plus da orada köməkçi feilimiz do, does-dır. Cavabımız nə olacaq? How often? Keçək suallara baxaq. Deməli, nə oldu burada? Keçək 36-cı suala baxaq. Baxın,
İki dənə yolumuz var. Ya tapırıq do ilə sual verilməsindən, ya da cavabımıza baxın. Once a week, həftədə bir dəfə. Hansı zaman zaman zərfidir? İndiki sadə zaman. İndiki sadə zamanda sualı how often-dan verilir. Sonra baxaq 51-ə. Əlbirdə yenə ya baxırıq köməkçi feilimiz baxırıq do-dur. Do indiki sadə zaman sualını düzəldir və yaxud da cavabımız twice a week həftədə 2 dəfə. Deməli cavab olacaq how often. 52-də köməkçi feilimiz does-dur indiki sadə zaman düzəldir. Once a year həftədə bir dəfə indiki sadə zaman zaman zərfidir. Deməli doğru cavab how often-dır. Bu qaydamızla da bağlı bu qədər. Sonra baxaq hansı qaydamız var. 7-ci qayda. Bu dəfə də baxacaqsınız. Görsəz ki, sual verilib have, has ilə plus da cavabında indiki bitmiş zamanın zaman zərfləri var. Məsələn, for var, since var. Deməli, doğru cavab olacaq how long. Məsələn, keçək bayaq dediyim 35-ci sualı. Dedim, bir də qayıdacaq. Bax, həmin 35-ci sual. Baxın, sual görün nə ilə verilibdir? Sual verilib have ilə. Plus da cavabımızda nə var? İndiki bitmiş zamanı zaman zərfi for. Deməli doğru cavab how long-dır. 35-dən sonra baxaq 43-ə. 43-də yenə də baxırıq nə var? Sual verilib has ilə. Plus da cavabında indiki zamanın indiki bitmiş zamanı zaman zərfi var for. Deməli doğru cavab how long. Daha sonra nə oldu buna? Nəsə problem var. Tez qutaraq videonu. Deməli, növbəti qayda, sorry, burada səhv yazmışam. When olmalıdır. When bərabərdir, what time? When və what time bir-birinə bərabərdir. Yəni, variantda görsəz, when və what time eyni vaxtda verilib. Ya bunların hər ikisini doğru cavab kimi götürün, ya da hər ikisini səhv cavab kimi çıxın. Baxaq testimizə. Test nömrə 27. 27-ci testə baxaq. Deməli, baxın, what time və when, hər ikisi var burada. Ya bunların hər ikisi doğru cavabdır, ya hər ikisi səhvdir. Yəni, ola bilməz ki, birini götürərsiniz, amma biri orada qalsın. Məsələn, A variantına baxın. 4 var, amma 1 yoxdur. Deməli, bu heç vaxt cavab ola bilməz. D-yə baxın. 1 var, amma 4 yoxdur. Bu da səhvdir. E-yə baxın. 1 var, amma 4 yoxdur. Deməli, bu da səhvdir. Ya 1 və 4 hər ikisi cavab olmalıdır, ya heç biri də cavab olmalı deyil. Tərcümə edirik. Do you intend to have a party? Siz şənlik keçirmək niyyətindəsiniz. What time və when? Nə zaman? Hər ikisi doğru olduğuna görə cavab C variantıdır. What və whom tərcümə baxımından uyğun deyil. Sonra baxaq 46 və 47-yə. 46, 47. Ha. 46-da yenə baxaq. When və what time? 3 ilə 4 ayrılmamalıdır variantda. Məsələn, eyni vaxtda verilib düzdür. Amma biri verilibsə səhvdir. Bunların üçünü də çıxdıq. Cavabımız ya A-dir, ya B-dir. Tərcümə edirik. Did she come and see you? O gəldi səni görməyə. O nə zaman gəldi? Baxın, 3 və 4 tərcümədən düz çıxdı. Amma biri qoysaq, o səni görməyə nə gəldi? O səni görməyə hansı gəldi? Səhvdir. Yenə baxaq 47-yə. When və what time? Hər ikisi variantda olmalıdır. Məsələn, burada 1 var, amma 2 yoxdur. Bu səhvdir. Burada 10 kimi, bu qalır və bu qalır. Burada da 2 var, 1 yoxdur. Deməli, tərcümə eləsək, qatar stansiyaya nə zaman çatdı? Hər ikisi doğrudur. Doğru cavab İ variantı. Qatar stansiyaya hansı çatdı? Olmaz. Nə çatdı? Olmaz. Sonuncu qaydamıza da baxaq. Deyəsən, nəsə problem əmələ gəlib. 9-da isə canlılara biz sual verəcəyik who ilə. Və cavabında nə alırıq?
Cavabında məsələn həmin şəxsin adını ala bilərik. Amma canlı insanlara votla sual verib biz onun yalnız sənətini, peşəsini, vəzifəsini öyrənə bilərik. Məsələn, baxaq sual. Sual 13-ə. Onuşda baxın, canlı şəxsi sual vermişik və cavabında lawyer, vəkil, onun peşəsini almışıq. Deməli, canlı şəxs olsa belə biz sualı vot ilə verməliyik. Amma 17-yə baxın, 17-yə yox, 18-ə baxın. 18-də isə biz yenə canlı bir şəxsə sual vermişik, cavab ya hudu ya votdur. Bu dəfə onun peşəsini deyil, adını almışıq. Deməli, sual bu zaman hu ilə verilməlidir. Sonra, baxaq bizdə nə qaldı? 20 və 21-ci suallar qalıb. Bayaq dedik ki, əgər modal fiil əsas fiillə yanaşı gəlib ayrılmayıbsa, sualı vermişik mübtədaya. Mübtədaya və onun təyininə. Cavab who, bir də which of you. Sizin hansınız və kim? Doğru cavab A variant. Soran bizdə nə qaldı? V-ni dedik, peşələri dedik. V və sözünü 24-64. 24-ə baxaq. Cümlənin axırında söz önü var və bu söz önü from-dur. Bizim 3 cavabımız ola bilər. Who, what və yaxud da where. Və 24-dən başqa 64. Hı-hı, 64-ü izah etmişəm əslində. Cümlənin söz önümüz from-dur. From-dursa, deməli cavab ola bilər who, what, bir də where. Doğru cavab 1-5. Yaxşı, baxaq hansı testimiz qaldı. Burada heç bir test qalmayıbdır. Qalan testlərimiz tərcümə ilə bağlıdır. 28-də qatar Cenevaya endi. Why, niyə olar? What, nə olmaz? When, nə zaman olar? Whom, kimə, kimi olmaz? Doğru cavab 1-3 tərcümə idi. 33. Hadisə baş verdi. When, nə zaman olar? How, necə olar? Why, niyə olar? What, nə olmaz? Which hansı olmaz? Doğru cavab i. Sonra burada da var nəsə. Emma sənə baş çəkdi. Which olmaz? When nə zaman olar? Why niyə olar? What nə olmaz? How often tez-tez mi olar? 2, 3, 5. Turistlər məskənə çatdılar, settlement yaşayış yerinə çatdılar, tərk etdilər daha doğrusu. Which hansı olmaz? Adi sual, ümumi sual, tərk etdilər mi? Olar. Niyə tərk etdilər? Olar. Nə tərk etdilər? Olmaz. 2, 3... Əlli də. Do they have a discussion? Onlar müzakirə edirlər. What? Nəyi? Olar. When? Nə zaman? Olar. Yox, what olmaz. Sorry, tərcümədə uyğun deyil. What olmayacaq. Deməli, when? Nə zaman? How often? Tez-tez mi? Bir də müzakirə edirlər mi? 2, 3, 5. What ona görə olmadı ki, cümlənin tamamlığı var. Discussion ona görə olmadı. 54-də. Sən maşınını burada park etmisən. Nə olmaz? When. Tərcümə baxımından uyğundur. Amma when-dən sonra heç vaxt have işlənməz.
What time da onun kimi. What time-dan sonra da have işlənməz. Həm də when bərabərdir what time. Hər ikisi eyni vaxtda verilə bilməz. Why, niyə ola bilər. Who tərcümədən uyğun deyil. Altmışda. Sənin kömək etdiyin qadın haradadır, kimədir, olmaz, nə vaxtdır, olmaz, kimdir, olar. 1-4. Yetmiş bir. Sən orada görəcəyini gözləyirsən. Nə zaman olmaz? Whom, kimi olar? Why, niyə olmaz? What, nəyi olar? 75. Tərcümədir. Sənin valideynlərin bayram keçirəcəklər. When, harada? What, nə? Where, when, nə zaman? Sorry. Where, harada? Who, kim? Doğru cavab 1 və 3. 'Cain ingilis dil dərs keçirir 79'da. Nə olmaz? Çünki verilib də nə ingilis dil dərsi. How often olar? İnki sadə zaman sualı olduğuna görə. Who olmaz? Çünki Jane verilibdir. Nə zaman olar? Bir də ümumi sual. Jane ingilis dil dərsi keçirmi? 2, 4 və 5. Cavablanmamış sualımız qalmadı. Ümid edirəm ki, faydalı olar. Hələlik bu qədər. Sağ olun.